Real Televiziyasının Rusya bürosu efirdədir. Rusya Federasiyasında gərginləşən epidemioloji durumla əlaqədar olaraq COVID-19 əleyhinə peyvənd olunmaq üçün tibb məntəqələri önündə artıq bu cür növbələr yaranmaqdadır. Qeyd edim ki, Rusiya Federasiyasında epidemioloji durum gərginləşməkdə davam edir və hər gün COVID-19-a yoluxanların sayında artım müşahidə olunur. Həmçinin COVID-19-dan vəfat edənlərin sayında da artımlar var. Belə ki, statistik məlumatları diqqətinizə çatdırmaq istərdim. Son sutka ərzində Rusiya Federasiyasında 20.393 nəfərə COVID-19 diaqnozu qoyuldu və qeyd edim ki, son sutka ərzində COVID-19-dan ölənlərin sayı isə 601 nəfərə yüksəldi. Ümumiyyətlə, Rusiya Federasiyasında epidemioloji durumun ilk günündən bu günə qədər 132.000-dən çox insanın vəfat etdiyi bildirilir. Və qeyd edim ki, ölkə rəhbərliyi COVID-19 əleyhinə COVID-19-un yayılmasının qarşısını almaq üçün artıq bir sıra yeni tədbirlərə də əl atıb. Bu tədbirlər sırasında Rusiyada dövlət işçilərinin məcburi şəkildə peyvənd olunmasıdır və qeyd edim ki, paytaxt Moskvada dövlət işçilərinin 60% məcburi şəkildə COVID-19 əleyhinə peyvənd olunmalıdırlar. Bundan əlavə bir sıra yeni qadağalar da gündəmə gətirilir. Həmin bu qadağalar arasında onu qeyd etmək olar ki, iyun ayının 28-dən etibarən COVID-19 əleyhinə sertifikatı peyvəndi olmayan insanlar restoranlara buraxılmayacaq, xarici vətəndaşlar isə restoranda, kafelərə getmək üçün COVID-19 əleyhinə PCR testlər də verməlidirlər. Bundan başqa, COVID-19-un Rusiya Federasiyasında yaratdığı gərginliklə əlaqədar olaraq Rusiya Federasiyasının prezidentinin iştirakı ilə müşavirə də keçirildi və qeyd olundu ki, son günlər ərzində COVID-19-a yoluxanların sayında 30% artım müşahidə olunur və Sergey Sobyanin də bu cür artımı partlayış adlandırdı və qeyd etdi ki, COVID-19-un Rusiyada yeni növ ştamı, Hindistan ştamı yayımlaşır və bu ştam daha kəskin şəkildə özünü biruzə verir. Realda qalın.